Ötən gün Türkiye'nin İstanbul şehrindeki İstiklal küçəsində baş veren terror aktı zamanı 6 nəfər həyatını itirib, 81 nəfər yaralanıb. Qalanyus xəbər verir ki, terror aktını hələli yada açıqlanmayan PKK üzvü olan qadın törədib. Təhlükəsizlik kamerasına düşən görüntülərdə qadının küçəyə çanta qoyması öz əksini tapıb. Çanta bir müddət yerdə qaldıqdan sonra partlayış baş verib. Partlayışdan əvvəl PKK üzvü olan qadın hadisə yerindən sürətlə uzaqlaşıb. İstanbuldakı terroru törətməkdə təqsirləndirilən qadın dünən gecə yaxalanıb. Terrorçunun saxlanılması barədə məlumatı isə ölkənin Daxili İşlər Naziri Süleyman Soylu verib. O həmçinin deyib ki, terror əmrinin Suriyanın Kobani şəhərindən gəlməsi barədə şübhələr var. Hücumə həyata keçirən şəxsin isə Afrin'dən keçməsi ilə bağlı məlumatlar var. Süleyman Soylu həmçinin bildirib ki, İstanbul şəhərində partlayış PKK-PYD terror təşkilatı tərəfindən törədilib.